Hindistan'da yaranan ve kısa müddet ərzində dünyanın 100'e yakın ölkəsində yayılan koronavirusun Delta ve Delta Plus ştamları diğer ştamlara nispeten daha sürətlə yayılır. Ona yolxan insanlarda halsızlıq, zəiflik müşahidə olunur, virus oynaqlara mənfi təsir ilə seçilir. Həmçinin bu ştama yolxan insanlarda müalicə müddəti uzun olur ve ağırlaşmalar müşahidə olunur. Söz gedən ştam hələlik Azərbaycanda qeyd alınmayıb. Lakin bizə qonşu ölkələr olan Rusiya, Gürcüstan ve Türkiyədə bu ştamın qeyd alınması onun Azərbaycana gəlməsini qaçılmaz edir. Ona görə bizim də bu olma ehtimalı var. Ancaq bunun üçün də yenə ən böyük bizim işimiz ondan ibarətdir ki, bu xəstəliklərin bizim dövlətimizə daxil olmaması üçün birinci sərhəddən necə ki koronavirus başladığı zaman biz sərhəd zonalarda başladıq bu işləri əməliyyat aparmağa və bunların da çox böyük effekti oldu. Effekt ondan ibarət oldu ki, o zaman belə deyək də kör-körənə bu insanlar tam müayinədən keçirilmədən yığılırdı belə deyək sərhəd zonalarda qeyd olunan mərkəzlərə. Və mənə belə gəlir ki, artıq bu peyvəndləşmə işindən aparılır. Xəstələr oradan belə deyək digər dövlətdən bizim dövlətə daxil olanda həm peyvəndləşməsi, həm COVID-ə görə onların test müayinələri aparılır və əmələrin nəticəsi neqativ olur və şuralarda onlar da daxil ola bilər. Və belə bir gəlir ki, bunun gözləmə mövqeyi ilə və bu analizləri, laborator müayinələri diqqət mərkəzində saxlamaqla bu xəstəliklərin bizim ölkəmizdə sürətli yayılmasını və ümumiyyətlə yayılmamasını qarşılamaq mümkün ola bilər. Namiq Nəbiyev bildirdi ki, Delta ştamına yoluxma qeydə alınıb alınmadığını bilmək üçün Azərbaycanda laboratoriya şəraiti mövcuddur. Onun sözlərinə görə Delta ştamı ölkədə aşkarlanmasa da, ona əməl olunacaq qaydalar fərqli deyil. Bunun üçün fərdi qoruyucu və gigiyenik vasitələrdən istifadə etmək və mütləq peyvənd vurdurmaq lazımdır. Qeyd edək ki, Comirnaty peyvəndinin istehsalçısı olan Almanya'nın BioNTech və Birləşmiş Ştatların Pfizer şirkətləri indi də onun Delta variantına qarşı səmərəli olan yeni versiyasını hazırlayıblar. Bu barədə BioNTech əczaçılıq şirkətinin verdiyi açıqlamada bildirilir. Yeni vaksinin ilk sınaq partiyasının şirkətin Mainz şəhərindəki zavodunda istehsal edildiyi deyilib.